Bismillahir-Rahmanir-Rahim. Bəhsimiz Qurani-Kərimdə Hz. Əli əleyhissəlamın haqqında nazil olan ayələr barəsindədir. Bu günləri Qurani-Kərimin Fəqərə surəsinin 274-cü ayəsini, yəni infaq ayəsini diqqətinizə çatdıracağam. Allah təala burada malını Allah yolunda infaq edən, xəcdiyən, əhsan edən şəxsdən danışır və o adamın özü dörd formada Allah yolunda bunu xəcdiyəndir gecə, gündüz, aşkarda və gizlində və o şəxsin özü hədislərə, tarixə və bütün mənbələrə əsasən yeganə şəxs həzrəti Əli ələslamdır. Hadisənin özünü deməmişdən qabaq Quran Kərimdə ayəni oxuyaq. Əllədin yunfiquna əmvaləhum billaili vənnahari sirron və alaniyah. Fələhum əcrəhum ində rabbihim və la xəufun əleyhim və lahum yəhzun. Öz mallarını gecə və gündüz, gizlin və aşkar şəkildə xərcləyənlərin Rəbbi yanında məqamlarına layiq mükafatları vardır. Onlar üçün nə bir qorxu var, nə də kəmginovallar. Allah Taala gördüyünüz kimi ayədə bir nəfərin 4 formada gecə gündüz, aşkarda və gizlində öz malını Allah yanda xəydəməsindən danışır. Sonra da Allah o adamları tərifleyir, buyurur ki, onlar Allah yanında bir məqamları var, xoş hallarını Allah onların tərifleyir. Mənim yandam yerləri var və onlara heç bir qorxu və qəm yoxdur. Həmin şəxsin həzrət olmaqla bağlı, yəni hər kəs ola bilər. Allah onda bu gün də bir nəfər bu işləri eləyə bilər, amma bu ayənin bariz nümunəsi, xarici nümunəsi mistaqıq və ön də gedənidir, həzrətəleyhə Əl salamdır. İbn Abbas buyurur: "Bu ayə Əli ibn Əbu Talib haqqında nazil olmuşdur. Bir dəfə həzrətəlinin cəmi 4 dirhəm pulu var idi. Onun 1 dirhəmini gecə" Bir dirhəmli gündüz, bir dirhəmli aşkar və bir dirhəmli isə gizli şəkildə Allah yolunda ehsan etdi. Allahın peyğəmbəri ondan: "Ya Ali, sən bu işə nə vadar etdi?" deyə soruşduqda peyğəmbərin cavabında həzrətə belə buyurdu: "Allahın mənə vəd etdiklərini, mənə vədə verdiklərini qazanmaq istəyim. Allah vədə verib və ayədə dedi: "Allah yanında məqamımı qazandın." Rəsulullah buyurdu: "Agah ol ki, sən həmin vədlərə nail oldun." Bu zaman dediyimiz ayə Qərar surəsində 274-cü ayə nazil oldu. Allah tələ bu ayədə gördüyünüz kimi Həzrət Əli rəsulullahın özün təhrifləyir. Bunu əhlüsünnə Əhl alimləri və əhləbeyt alimləri kitablarında qeyd eliblər. Mən bir neçəsini adını çəkirəm. Hakim Həsqani Hənəfi Şəvahidü't-tənzil kitabında, Cəlaləddin Suyuti Əddurül Mənsur təfsirində bu ayənin izahında və O cümlədən Muhibiddin Təbəri Zəxairul Uqba, Sibt ibn Cəuzi Təzkirətul Xavas, Allama Gəncəvi Şafii Kifayatu't-Talib, Qurtubi özünün təfsir kitabında və o cümlədən İbn Həsir sahabalarla bağlı hesab yazıb həzrətin həyatında Usudul Ghaba adlanan kitabında, İbn Həcər Əs-Savaiqul Muhriqa bu kitabında və Vahidi Əsbabun Nuzul kitabında bu ayanın səbəb nazil olmasında bunu qeyd etmişlər. Ayədən bəlli olan budur. 1. Həzrət Ali bütün var dövlətini, əlində olan bütün imkanını, hər şeyini əl asirgəməyib, Allah yolunda heç nəyi əsirgəmədən verib. 4 dirham pul var, 4-ünü də verib, gecə, gündüz, aşkar və gizlin. Və 2. Allah təala ondan razı qalıb, onun əməlini qəbul eləyib. Baxın, belə bir şəxsin Allah qatında nə qədər hörməti vardır.